Vətən müharibəsinə qədər müddətdə bir çox snayper tapşırıqları, o cümlədən günlük əməliyyatında iştirak etmişəm. Həmin əməliyyatlara qədər isə bölmələrimizin hazırlığı və təlimləri ilə hansı ki gələcək döyüşlərə hazırlıq fəaliyyətlərini icra etmişəm. Belə ki, qardaş ölkəmiz olan Türkiyədə sərbəst paraşüt kursu bir neçə ölkənin iştirakı ilə hərbi təlimlər, o cümlədən yaşayış məntəqələrində döyüş və komando kursunu keçmişəm. 2018-ci ildə günlük əməliyyatında öz bölməmlə iştirak etmişəm. Heç bir itki olmadan qarşıya qoyulmuş bütün tapşırıqları dəqiq və vaxtında icra etmişəm. Xidmət müddəti ərzində hansı ki bölmələrin idarə edilməsi üzrə və o cümlədən birbaşa döyüş əməliyyatlarının uğurla yerinə yetirilməsi üzrə həm ölkə xaricində, həm də ki ölkə daxilində digər qurumlarla birlikdə təlimlərə cəlb olunaraq fəaliyyətləri icra etmişəm. Polkovnik leytenant Ceyhun Mirzəbabaoğlu Təhməzov 8 avqust 1989-cu il tarixdə Lirik şəhərində anadan olub. Ali hərbi təhsilini 2007-2011-ci illərdə Bakı Ali Hərbi Komandirlər Məktəbində və 2021-2023-cü illərdə isə Milli Müdafiə Universitetində alıb. Vətənə xidməti şərəfi bilən zabitimizin hərbi xidmət yolu zəngin, döyüşlərdəki hünəri isə qürur vericidir. İlk fəaliyyətimiz başlayıb Füzulidən, Məngənata yüksəliyi ətrafında və demək olar ki, qarşıya qoyulmuş tapşırıqlar yüksək səviyyədə icra edilir. Hansı ki, orada Ağbulaq, Axıllı, Edilli kəndləri, Düdükçü yaşayış məntəqəsi, Azov kəndi, Şəxər yaşayış məntəqəsi və onun ətrafında olan yüksəklərin azad edilməsi üzrə öz bölməmlə uğurlu tapşırıq icra etmişəm. Bütün tapşırıqlar dəqiq və vaxtında icra edilib və çox sevinirəm ki, fəaliyyət göstərdiyim istiqamətdə bütün hallarda komandirlərim tərəfindən uğurlu əməliyyat icra etdiyim üçün təbrik edilmişəm və alqışlanmışam. Ceyhun Təhməzov Vətən müharibəsi dövründə göstərdiyi şücayətlərə görə vaxtından əvvəl mayor hərbi rütbəsi, Azərbaycan bayrağı ordeni, Şuşa, Füzuli və Xocabəndin azad olunmasına görə medalları, antiterror tədbirləri zamanı isə vaxtından əvvəl polkovnik leytenant hərbi rütbəsi və vətənə xidmətə görə ordeni ilə təltif olunub. Bunu daim özümə şərəf bilirəm və daim şükürlər edirəm ki, nə yaxşı ki, mən bu əməliyyatda iştirak etdim. Çünki biz neçə illərdir buna hazırlaşırdıq. Amma torpaqlar işğaldan azad edildikdən sonra müəyyən bir qisim, hansı ki danışıqlar əsasında düşmən tərəfindən bizə qaytarılmalı idi, ondan bağlı müddət var idi, amma bu məni daim narahat edirdi və çox şükürlər olsun ki, antiterror əməliyyatları zamanı yenə də tapşırıq gəldi və mən sevinirəm ki, yenə də mənim bölməm orada iştirak etdi və bu millət üçün, bu dövlət üçün layiqli bir zabit olmağına fəxr edirəm. Vətən müharibəsi vaxtı Şuşa yaxınlığında, Daşaltı ətrafındakı 1530 metr yüksəkliyinin azad edilməsi zamanı düşmən artilleriyasının atəşi nəticəsində yaralansa da, o vaxt döyüşdən, bugün isə hərbi xidmətindən ayrılmayıb. İki övlad atası olan qəhrəmanımız en saylı hərbi hissədə xidmətini davam etdirir, gənc əskərlərin hərbi bilik və bacarıqlarının, döyüş qabiliyyətlərinin artırılmasına töhfələrini verir.